Avqustun 13-də start verilən müəllimlərin işə qəbulu üzrə müsabiqənin müsahibə mərhələsi sabah başa çatır. Bu günə də keçirilən müsahibələrə 3000-ə yaxın namizəd qatılıb. Müsahibə zamanı namizədlərin ixtisası üzrə bilik və bacarıqları, psixoloji durumu və ümumi dünya görüşü yoxlanılır. Zərdab rayonundan gəlmişəm. Müəllim olaraq Kürdəmir rayonunu seçmişəm. Kürdəmir rayonu Şün kəndində işləyəcəm, inşallah qismət olsun. Psixoloji olaraq özümü hazırlamışam, yəni ki, oranın mühiti ilə maraqlanmışam, insanlar ilə maraqlanmışam, irəzdən məlumatım var. İnşallah oraya hazırlıq edəcəm, yəni ki, yeni təlim üsulları ilə gedəcəm. Özümü, necə deyim, savadlı müəllim kimi göstərmək biraz pis çıxır, ancaq ki, müasir təlim üsulları ilə gedəcəm, müasir dərs keçəcəm orada. İsmailin Ablaq kəndinə düşmüşəm, yəni daxil olmuşam. Müsahibə mərhələsinə gəldim, çatdım. Şükürlər olsun ki, hər şey yaxşı keçdi. Müsahibə mərhələsi çox gözəl şəraitdə keçirildi. Müəllimlər çox gözəl, çox mehriban. Yəni inşallah mənim üçün yaxşı olar. Əsas məqsədim müəllim olmaq idi. İnşallah bu adı qazanaram, müəllimə işləyərəm. Yəni uzaqlıq, yaxınlıq fərqi yox idi. Əsas məqsədim o idi ki, müəllimə olum. Həmçinin müsahibə zamanı namizədlər ixtisasları üzrə əvvəlcədən elan olmuş mövzulardan birini açıq dərs formatında müsahibə komissiyası üzvlərinə təqdim etməlidirlər. Həmin mövzu proqram təminatı tərəfindən təsadüfi seçim əsasında müəyyən edilir. Xanım Nağıyeva, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.